Qarabağ Meşə Meliorasiya İdarəsi tərəfindən Bərdədə yeni meşə zolaqları salınır. İdarə 141 hektar ərazi Bərdədə olmaqla ümumilikdə 487 hektar meşə zolağına xidmət edir. Bu meşə zolaqları kanalların kollektor direniş şəbəkələrində sahil boyu salınır. Sahil bərkitmə işlərinə kömək edir və ekoloji tarazlığı bərpa edir. 1250 ədəd ağac əkilib bura. Yəni 1 hektar əraziyə. Hazırda bunun alaqlardan təmizlənməsi görülür. Ki bundan sonra alaqlar təmizlənəndən sonra bu suvarma işlərlə məşğul olacaq ki bu meşə zolaqları inkişaf eləsin. İdarə meşə zolaqlarının salınması ilə yanaşı 1055 kilometr kollektor direniş şəbəkəsinə də xidmət edir. Bunun 897 kilometri birinci dərəcəli və təsərrüfatlar arası drenlərdir. 205 kilometri magistral kollektorlar, 12 kilometri isə qapalı drenlərdir. Bu drenlər torpaqda olan şor sularının kənarlaşdırılması üçündür. Yeni ildən təmizlənmə sistemi ay bay artırılır. Ona görə də hazırda deməli torpaqların məhsullarlığı da getsə artır. Hansı ki bir neçə ildir əkilməyən torpaqlar şorlaşma getmişdi. İndi hansı ki onlar hazır məhsuldar torpaqdır. Taxıl, yonca, arpa nə sizin əkib becərmək olur. Bizə böyük köməklik göstərirlər. Bax bu kanallar işlənir, qurum suları təmizlənir. Torpaqlarımız da mümütləşir. Allah şükür, bax, əkdiyimiz məhsul, bax, bu işlərin də sayəsində göz qabağındadır. İdarə tərəfindən hər il 3 hektar meşə zolaq salınır ki, bu da yaşıllığın genişləndirilməsini təmin edir. Bu ilin ilk rübündə Qarabağ Meşə Meliorasiya İdarəsi tərəfindən 19 kilometr lildən təmizlənmə işləri reallaşdırılıb.